Salam dostlar. Bugün sizinle Azərbaycan mətbəxinin məşhur şirniyyatlarından olan paxlavanı bişiririk. 250 ml ılıq südü, 1 çay qaşığı quru mayanı və 2 çay qaşığı şəkər tozunu qarışdırıb 5 dəqiqə mayalanması üçün qabı kənara qoyuruq. Mayalandıktan sonra 2 ədəd yumurta, 5 xörək qaşığı xama, 180 qram kərə yağı və 1 çimdik duz əlavə edib yenidən yaxşıca qarışdırırıq. Qeyd edim ki, xamanı qatıq yaxud qaymaq ilə əvəz edə bilərsiniz. Bəzən kərə yağında marqarinlə əvəz edilir, lakin kərə yağından bişirilən paxlavalar çox ləzzətli olur. Yaxşıca qarışdırırıq və zövqə görə vanil əlavə edirik. Ardınca 850 qram unu hissə-hissə ələkdən keçirərək qarışıma əlavə edirik. Ələ yapışmayan, orta yumuşaqlıqda xəmir alınır. Xəmirin üzərini streçlə örtürük və 1 saat müddətində mayalanmağa buraxırıq. Keçirik içliyin hazırlanma prosesinə. İçlik üçün bizə lazım olacaq 800 qram qoz ləpəsi, 150 qram fındıq ləpəsi, 650 qram şəkər tozu və yarım çay qaşığı hil. Qoz və fındıq ləpəsini mən bu formada xırdalayıram. İstəyə görə siz bu prosesi blenderlə də edə bilərsiniz. İçlik üçün yarım çay qaşığı hili və 650 qram şəkər tozunu qarışdırırıq. Qarışımı xırdaladığımız ləpənin üzərinə əlavə edirik. Xəmir mayalandıktan sonra əlimizlə havasını çıxarırıq. 300-350 qram 2 ədəd böyük gündə və 10 ədəd 90 qramlıq kiçik gündə alınacaqdır. Qeyd edim ki, paxlavanın alt xəmiri üst xəmirinə nisbətən daha nazik olur. Budur. 300 qramlıq böyük gündəmiz artıq hazırdır. Kərə yağını əlimizlə soba listinə yayırıq və üzərinə açdığımız xəmiri əlavə edirik. Qeyd edim ki, məndəki soba listinin ölçüsü 40-ın 35-ədir. Açdığımız xəmiri listə yaxşıca otuzdururuq və qalan kənar hissələri bıçaq vasitəsilə kəsirik. Yaydığımız hər xəmirin üzərinə yağ və daha sonra içlik əlavə edib bu prosesi təkrarlayırıq. Ümlükdə bizə paxlavanın qatları və üzəri üçün 350 qram əridilib ortasından ayrılmış kərə yağı lazım olacaq. Hər qat üçün 3 xörək qaşığı kərə yağı və 1 stəkan içlik əlavə edirik. Paxlavanın xəmirini yayan zaman çox un istifadə etməməyə çalışın. Əks halda paxlavanız çox bərk alınacaq.
Artıq sonuncu qatımız hazırdır. Sonuncu qatı listə əlavə edirik və kənarlarını kəsirik. Baklavanı bu şəkildə 2 sm qalınlığında kəsirik. Baklavalar videoda göstərilən şəkildə kəsilir. Mən baklavaları 3 barmaq qalınlığında kəsdim. Baklavanın üzəri üçün 2 ədəd yumurta sarısı və 1 xörək qaşığı duru yağı qarışdırıb üzərinə fırça ilə çəkirik. Üzərini istədiyiniz kimi bəzəyə bilərsiniz. Mən üzəri üçün qoz ləpəsini seçdim. Qeyd edim ki, içlik üçün istifadə etdiyim qoz və fındıq ləpələrini qabığından ayırmışdım. Bunun üçün ləpələri sobada yaxud tavada biraz qovurmağımız bəs edir. Baklavaları 160-170 dərəcədə isidilmiş sobada 20-25 dəqiqə bişiririk. Şərbət hazırlayırıq. Şərbət üçün bizə 400 qram şəkər tozu və 250 ml su lazımdır. 20 dəqiqədən sonra sobadan çıxardığımız baklavaların üzərinə qalmış kərə yaxından əlavə edirik və yenidən kəsirik. Yenidən baklavaları sobaya əlavə edib, üstü qızarana dək bişiririk. Üstü qızaran baklavaların üzərinə soyuq halda şərbəti əlavə edib, yenidən kəsirik. Yenidən baklavaları sobaya əlavə edib, 7-8 dəqiqə ərzində bişiririk. Və budur, baklavalarımız artıq hazırdır. Bu reseptlə baklavanız çox şirəli, çox dadlı, çox yumuşaq alınacaq. Əminəm ki, bu baklavalar süfrənizə çox yaraşacaq. Videolarımı bəyənirsinizsə kanalıma abunə olub şərh yazmağı unutmayın. Hər kəsin bayramı mübarək, süfrələri bol olsun. Hər birimizə bon appetit.